Cəfər bəy, xoş gördük. Qəhrəman Tərtərin qəhrəman övladlarından biri kimi sizi tanıyırıq və düz bir il bundan qabaq, oktyabrın 15-də 2020-ci ildə bütün nəinki ölkə, Türkiyə, Avropa mediyası belə bir xəbər manşetə çıxartdı ki, Tərtərdə dəfn mərasimində ermənilərin atdığı atəş nəticəsində orada itki olub, dəfn mərasimi belə deyək ki, az qala pozulub və bu da yəni çox etirazla qarşılandı. Hətta Avropa ölkələrində də ki, görün nə vəziyyətdədir ki, hərbi hissələrə deyil, əskərlərə deyil, dəfn mərasimində olan həm də günah sayılan bir belə deyək, mərasimi pozublar və itki ilə nəticələnib. Dərdin üstünə belə deyək bir dərd də gəlib. Siz orada iştirak eləmişsiniz və ağır yaralanmışsınız. İstəyərdim birinci o barədə danışaq. Hadisənin biraz təfsilatı ilə deyəsiniz. 2020-ci ilin oktyabr ayının 15-də Tərtər rayonu sakini dünyasını dəyişmişdi. Əvvəl yaxınları məsləhət görmüşdülər ki, mərhuməni ətraf rayonların birində dəfn eləsinlər. Evlatları israr ediblər ki, xeyr, bu Tərtərdə atamızın yanında dəfn olunmalıdır. Burada səhv eləmirəmsə, Bərzədə rəhmətə getmişdi. Evlatlarında, bəli. Qız evində evlatlar da israr ediblər ki, bizim anamız Tərtərdə atamızın yanında dəfn olunmalıdır, Tərtər qəbirstanlığında. Mənə zəng gəldi ki, haradasam, mən də Tərtərdə idim. Tərtərdə bir din xadimi kimi, bu xadimi kimi mən bir fəaliyyət göstərirdim. Zəng gəldi, mən də getdim qəbirstanlığa, cənazə Yevlaqdan gəldi. Biz cənazəni maşından 12:43 birə qalmış olardı. Biz cənazəni biz götürdük, biz elə qəbrə cənazəni, mərhuməni qəbrə qoymuşduq. Topun biri gəldi, düşdü, bizdən bir 100 metr, 200 metr kənarda çaylaq deyilən yer var, Tərtər çayının içindən gəldi, düşdü. Bir dəqiqə çəkmədi, ikinci mərmi gəldi, düşdü bizim yanımıza top. Demək, hələ dəfn eləməmiş. Bəli. Mən düşündüm, dəfn edib qaydanda olub. Xeyr, dəfn idi artıq. Mərhuməni qəbrə qoymuşduq, birincisi gəldi, düşdü çaylağa, Tərtər çayının içinə. Bir dəqiqə tamam olmamış, hələ hətta qəbrin üstünə o piltələr deyirlər, onlar, betonlar düzülməmiş, bəli. İkinci top gəldi, düşdü bizim 7 metrimizə, 8 metrimizə onlarda düşdü. Orada dünyasını dəyişənlər oldu, 4 nəfər orada dünyasını dəyişdi. Dəhşət. Bəli. Orada iki qəbir də şəkildə gördüm. Bəli, orada yoxa çıxmış, yəni iki qəbir, bəli, orada yüzlərlə qəbirlər belə deyək, zədələndi. Orada dünyasını dəyişənlərdən biri İskəndər idi. Dünyasını dəyişən arvadın qızının həyat yoldaşı idi, əri idi. Dünyasını dəyişən o arvadın, o dəfn elədiyimiz o insanın nəvəsinin həyat yoldaşı Pərviz dünyasını dəyişdi orada. Qəbir qazan vardı orada. Şakir, Zamanov Şakir orada dünyasını dəyişdi, şəhid oldu. Bir də Tərtərdə sakini var, var idi, Allah rəhmət eləsin, Vasif. O orada dünyasını dəyişdi, orada 3 nəfər də yaralandıq. Orada 9 dənə qəlpə dəydi mənə. Orada dünyasını dəyişən İskəndərin qardaşı yaralandı. Bir də dünyasını dəyişən o arvad ki vardı, onun bayisi oğlu orada yaralandı. Biz elə Bərdərayın xəstəxanasına... Hamı zədələndi də belə. Bəli. Biz elə orada getdik Bərdərayın xəstəxanasına, orada bizə ilkin yardımları göstərdik. Özünüz getdiniz, yoxsa görüb gətdiniz? Bəli, mən öz maşınımla, mən öz maşınımla... 7 qəlpə olu-ola sürdünüz. Bəli, bədənimdə qəlpə olu-ola, qanım axa-axa, hətta mən maşınımı Tərtərdən 18 km kənarda bizə yaxın qonşu rayon Bərdərayına getmişəm mən. Özüm xəstəxanaya getmişəm, artıq maşından düşəndə artıq heç nə hiss eləməmişəm, özümü itirmişəm orada. Artıq qan çox gedir. Bəli, qan itirmişəm. Yəni, belə dəhşətli bir də əslində qəhrəmanlıq eləmiş. Bəlkə də onları çatdırmasaz, onları da bir ciddi nəsə olardı. Bu, indi söhbətinizdən belə başa düşdüm ki, o güllənin boranın altında siz Tərtərdə olmuşsunuz. Bəli. Hətta fəaliyyət göstərmişsiniz, hətta riskli bir işə qol qoymuşsunuz. Yəni, güllə boranın altında gedib öz, belə deyəm, məsuliyyətli işinizi icra eləmişsiniz. Bu aydındır, bunun təfsilatı ilə dediniz. Ümumiyyətlə, Tərtər o dövrlərdə necə idi? Təbii ki, mən də gəlib çəkmişəm, amma siz daima burada olun. Mən gəlirdim, bir-iki gün qalıb çəkirdim, gedirdim. Amma siz həmişə burada olmuşsunuz. Biraz o dövrü istəyərdim ki,
tamaşaçılarımıza çatdırasınız? Biz 92-ci ildə körpə uşağıydıq. Biz valideynimizin, belə deyək də, anamızın qucağında biz rayondan çıxmışıq və ya anamızın qucağında olmuşuq. Biz uşaq olmuşuq. Biz qanmamışıq. Biz o dərəcədə biz düşünməmişik. 2016-cı ildə aprel döyüşləri bizi biraz buxtələşdirdi. Bizi biraz vətənə sevgimizi oyatdı aprel döyüşləri. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən özüm ali təhsilli din xadımıyam. Mən Bakı İslam Universitetini bitirmişəm. Aprel döyüşlərində də məsələn o şəhidlərimizin yuyulmağında iştirak eləmişəm. Qazilərimizə yardımda kömək eləmişəm. Və artıq tərtər cəmadı, belə deyək də, biz nəsil, gənclər, cavanlar artıq o aprel döyüşündə buxtələşmişdik. 2020-ci ilin sentyabrın 27-sindən tərtərdən biz anaları, bazıları rayonun, o topun, tüfəngin, o mərminin altından kənarlaşdırdıq qonşu rayon, Bərdə rayonuna və o kişilər gəldi bu tərtərdə kişilik elədilər, həqiqətən kişilik bu elədilər. Məsələn, kimin nəyə gücü çatdı, kimin o vətənin o çətin günündə, ağır günündə bu ağır bir dönəm idi. Hər kəsən öz əlindən gələn yardımları elədi. Biri, məsələn, qaziləri xəstəxanaya çatdırırdı. Biri şəhidlərin yuyulmağında, biri tabutun daşınmağında, biri belə deyə, sığınacaqda olan insanlara yeməklə bu yemək təminatının bu daşınmasında, gəlməyində, paylanmağında tərtər cəmaatında deməzdim mən. Ümumi Azərbaycan xalqında birlik və vətənpərvər ruhiyyəsi oyanmışdı. Yo, pensiyaçıları olub ki, bəli, son qəpiyinə qədər heç olmasa sualım əskərlərə çatsın. Amma mən bu tərtərdən mən bir gördüyümü deyim mən. 27-si, 28-si, 29-u, 30-una qədər məsəl üçün bunu deyə bilərəm ki, o kişilər ki, gəldilər, getdilər, evlərinin qapısını açdılar. Xaladenlikdə, üzr istəyirəm də, olur da bir gün əvvəl yemək pişirib qoymaq. O yeməkləri qızdırdılar, apardılar hərbiçiyə yedizdirdilər. Eşq olsun. Getdilər zirzəmlərini açdılar, kompotlarını. Getdilər oradan mürəbbələrini. Götdülər, onu apardılar eşqlə, məhəbbətlə, sevgiylə onu hərbiçilərimizə apardılar. Vermədilər, onu hətta onlara yedizdirdilər və daxilən bir rahatçılıq tapdılar. Öyle, məmnunluq hissidir o da. Yəni, mən bu Füzuli tərəfdə doldum. Balaca-balaca uşaqlar əskərlərə kömək edirdi, maşınlar, yardım filan. Qanın tərin içində idilər. Sonra mən gördüm o Füzuli tərəfə gedəndə də tüm xəstəxanaların qabağında bəlkə yüzlərlə, minlərlə adam var ki, qan verək, qan lazım, dedilər, ehtiyacı yoxdur. Hələ döyüşə atılmaq istəyənlər. Başqa, yəni, hər halda siz o şəhidləri də qəbul eləyirdiniz. Bəli, yəni, şəhidlərin məclislərində iştirakım da olubdu mənim. Tərtərdə, Tərtərin kəndlərində olan şəhidlərin mərasimləri, şəhərdə həmin vaxtı yas mərasimləri, şəhidlərin mərasimləri qeyd oluna bilmirdi, məlum. O mərasimlər kəndlərdə qeyd olunurdu, rayonun bu ətraf qonşu rayonlarda qeyd olunurdu. İşte orada iştirak edirdim, mən orada görürdüm ki, Azərbaycanın elə bir məkanı, elə bir məntəqəsi yoxdur ki, oradan o şəhidin hüzurunə, şəhidin yasına, şəhidin adını anmağa gəlməyən ola. Hər yerdən gəlirdilər. Evet, doğrudan... Bunun özü böyük bir göstəricidir. Yo, doğrudan bir gürur idi. Mən bayaq digər qazilərlə söhbət elədim. Orada da dedim, Amerikalı hərbiçilər bir neçə məsələyə görə Azərbaycanın bu döyüşünü uğurlu sayıb, tarixə düşən sayıb, Şuşa aydındır və digər amillər. Bir də deyirlər ki, dünyada bildiyimiz qədər yeganə müharibədir ki, Azərbaycan tərəfdən, yəni ölkədə bir dənə də fərari olmuyor. Bəli. Yəni, hətta qalib orduda da olur, kimsə qorxur, kimsə çəkinir, deyir, burada bir dənə hətta qərəzli adamlar da axtarıb nəsə bir şey tapmağa tapmayıb, deyir, əksinə, deyir, hamı qabağa atılırdı. Bu, Azərbaycanın bu qələbəsi elə bir qələbə oldu ki, bizdə döyüş gedəcədə, müharibə gedəcədə, hətta o pensiyasıların o pensiyaları vaxtında ödənildi, vaxtında o, belə deyək də, getdilər o pensiyalarını aldılar. Maaş alanlar, işçi qüvvə. Tərtərdə məsələn idarələrdə işləyən işçi qüvvə gedib rahat öz maaşlarını aldılar. Onlar da əllərin qoydular vicdanların üstünə o pensiyalarından, o bayaq sizin sözünüzə qüvvət. Hərbiçilərimizə bir dəstək oldular, yardım oldular. Birinin gücü çatdı 5 manatlıq çörək aldı, birinin gücü çatdı 20 manatlıq çörək aldı, yemək aldı. Onu istədi ki, aparsın, versin hərbiçi. Onu gətirdi Tərtərdə cəbhə boyunda olan hərbiçilərimizə yedizdirdilər. Hətta
O soyuq düşəndə biraz hava soyuyan kimi oktyabr ayının əvvəlləridir. O analar, o nənələr, o bacılar, o atalar ən açıb dua edirlər ki Allah o hərbçilərimizi qoru. Onlar o soyuqdadılar. Məsəl üçün mən bir iki dənə nənə mən tanıyıram ki, onlar öz pensiyalarından bir 15 dənə papaq almışdılar ki, güclər. Bunu hərbçilərimiz su qovşanda qoysunlar başlarına. Gecəni onlar posta olurlar. 92-ci ildə biz bu Marquşavana, indiki Şırxarxa hücum eləyəndə orada Bərdədən bir döyüşçü həlak olmuşdu. Biz onun belə cənazəsini aparanda anası dedi, o bir oğlum da qurbandır. Qəti gözündən yaş axmadı. Dedi ki, nə olar ki? Hətta mən onu izlədim ki, bəlkə qırağa çəkil bağlıya cəmatın içində. Gördüm, yox. Az tez elin, cəmata çay verin filan. Sanki bu bir vətən belə deyim, vətən sevgisidir və bu olmalıdır. Qədimdə Osmanlıda analar oğul böyüdəndə xınalı quzu deyirmişlər ki, yəni vətən üçün şəhid yetişdirirəm. Şəhidin də nə olduğu fəlsəfəsini anlayırdılar. Hara düşür, cənnətə düşür filan. Və bu dəfə ondan daha çox oldu. Saysız hesabsız misallar var. Siz də gördünüzmü elə bir hallar? Deməli şəhid valideynlərinin vətən yolunda qurban verdiyi evladları o qədər vətən sevgisi ilə qarşılayırdılar. Evlad sevgisi ilə qarşılamırdılar. Onlar o şəhidləri öz balalarının cəsədini vətən sevgisi ilə qarşılayırdılar. Və o Azərbaycanın o üç rəngli bayrağını şəhid atasına, şəhid anasına, bəzən şəhid evladına təqdim eləyəndə onu eşqlə öpürdü. O sevgidən də o şəhidə olan sevgisinin göz yaşlarını o bayrağa hopdururdu. Bir neçə şəhid anası ilə də müsahibə almışam, kanalımıza gedib. Onlar maraqlı bir söz deyir ki, hamısına sual verirəm ki, şəhid, məsələn, oğlunuz şəhid olmamışdan da anaydınız, şəhid olandan sonra da anasınız. Elə qəribə cavablar verirlər və deyir ki, əvvəl mənim balam idi, indi mənim balam deyir, xalqın balası. Bəli. Deyir, qonşular, hamısı deyir, məsələn, oğlumun deyir, maşınına baxırlar, demirlər ki, qonşunun, deyir, şəhidimizin maşınıdır. Məsələn, şəhidim var, ey vətən, belə bir sözlər deyir, yəni kimliyindən asılı olmayaraq, bax, doğrudan da o artıq o valideynlər, biraz o anlayışı olan valideynlər bilir ki, bu artıq bunlarındır, bu xalqındır, xalqındır, onun adını ucaldırlar. Məsələn, deyir, ürəyim qürurla döyündü ki, uşaqlar, məsələn, anım günündə onun şəkilini yaxasına vurub gəzir. Təbii ki, valideynə də heç nə eləyə bilməsəkdir, onu geri qaytara bilməsəkdir, heç olmasa ona bir təsəllidir, ürəyinə su səpilir. Məsələn, o 3000 şəhidin o yürüş olduğu şəkilləri ilə, məsələn, o nə qədər valideyndir, oğlumu gördüm, dedim, hə, sanki diri gedirdi o Bakıdakı meydanda. Bəli, bəli. Hə, başqa, yəni belə maraqlı olan izləyicilər üçün fərqli nələr gördünüz? Valla, mən vətən sevgisindən başqa, vətən sevməkdən, mən torpağını sevməkdən, millətini sevməkdən, bayrağını uca tutmaqdan üstün mən bir gözəl bir şey görmədim. Günlərim elə bir məmləkət, elə bir Azərbaycanda məntəqə yoxdur ki, elə bir rayon yoxdur ki, elə bir diyar yoxdur ki, orada şəhid olmasın. Mən hətta deyərəm, hər bir tayfanın, hər bir kökün bir şəhidi var. Allah bütün şəhidlərimizə rəhmət eləsin. O şəhidlərimizin abidələri, o şəhidlərimizin büstü, o şəhidlərimizin rəsmi, o şəhidlərimizin bulaqları hər məntəqədən keçsəndə bir bulaq mı görürük, şəhid bulağı? Şəhid adına ayrılmış bir bulaq, şəhid adına ayrılmış bir güşə görürük biz. Biz orada bir abidə görürük. Şəhidlərimiz bu Azərbaycan xalqının boynuna ən böyük bir dənə haqq qoyubdur. Onlar öz canlarını, öz sağlamlıqlarını fədakarlıq eləyib, canların qurban veriblər və bu xalqın boynuna bir dənə haqq qoyublar ki, bu Azərbaycan xalqı ona əməl eləməsə, insanlıq onlara haram olar. Əvvəl özümdən gedir söhbət. Mənim özümə də haram olar ki, mən o şəhidə qoyduğu haqqı əməl eləməsəm. O şəhidlər canlarımı verməklə boynumuza bir haqq qoyur ki, biz gələk onları layiqincə yad edək və onlara ehtiram qoyaq, ehtiram eləyək onlara. Günlərim onların o rəsmini görəndə, onların o bulaqlarını görəndə qədər əyək saxlayaq, deyanaq, onlara bir salam verək. Bir el sözü var, deyir, salamın cavabı salamdır. Quran ayəsi deyir ki, şəhidlər ölü deyil, onlar diridir, onlara ölü deməyin. Allah deyir də bunu öz kitabında. Amma siz əgər, anlamırsınız deyir. Bəli, əgər biz Qurana qəbul ediriksə, biz o ayəni də qəbul eləməliyik. Onlar diridir Allah yanında. Salamın cavabı salamdır. Biz diyanıb şəhidin ruhuna
biz salavat göndermeliyiz. Salavat salam deməkdir. Salavatla biz o şəhidi salamlamalıyıq və o şəhid də bizi cənnətdən, beşdən bizi, beş ətirli bizə bir salam göndərməlidir. Və o cümlədən bugünlərin bizim diri şəhidlərimiz var. Onlar bugün bizim qazilərimizdir. Bugün qazilərimiz hörmət qoyulmalıdır qazilərə. Qazilərə ehtiram olunmalıdır. Şəhid canım fəda eləyib ki, özündən sonrakılar düzgün yaşasın, gözəl yaşasın. Və biz şəhid atasının, şəhid anasının, şəhid ailəsinin, şəhid balasının görəndə biz ona ehtiram eləməliyik. Və o cümlədən qazi, qazi qolun qurban verib, ayağın qurban verib, gözün qurban verib, ən əsas sağlamlığın qurban verib də bizdən ötürü və özündən sonrakılardan ötürü. Bugün onlara da ehtiram olunub və onların valideynləri düzgün bir şəkildə ehtiram göstərilməlidir, hörmət qoyulmalıdır. Onların balalarını görəndə onların balalarına ehtiram olunmalıdır. Çünki onların ataları, onların əmləri, onların dayıları, onların doğmaları bizlərdən ötürü o qazilər, o şəhidlər fədakarlıq eləyiblər. Ən azı bizim qürurumuzu qaytarır. Bəli, torpağa qoyuram bəli, bir tərəf. Bəli, bizim milli qürurumuzu özümüzə qaytarırlar. Xaricdə başımız aşağı idi. Gürcülərin də, ermənilərin də yanında. Onlar bizə sanki bir yuxarıdan aşağı baxan kimi elə deyir. Siz bizdən qardaşsınız falan. Çünki qalib idilər. Amma bugün artıq onu eləyə bilmirlər. Ermənistandan tez-tez kanalda çəkirlər qazilər belə deyək də yaralanmışları, şikəst olanları. Onlar elə danışır ki, özlərindən də asılı olmayaraq elə təbliğat aparlar ki, ermənilər bir də vuruşmayacaq deyir, onlar dəhşət idi. Onlar deyir, mən sağ qaldığına hamısı şükür eləyir. Yəni Azərbaycan o kükrüyən enerjisini, qorxmazlığını görüb elə danışırlar, onu dinləyənlər bir də getməz. Amma bizim qaziləri dinləyənlər elə atlar, özünü atmaq istəyir. Bax, fərq budur. Bizə onu yaşatdılar, biz onu yaratdılar ki, içimizdə bir qürur oldu. Artıq doğrudan da şax gəzirik. Bəli. Artıq çox döyüşlər olmuşdu, amma bu 30 ildə az qala bir kənd də alınmamışdı. Bəli. Hətta aprel döyüşlərində də bir Lələtəpə, bir də Talışdan müəyyən hissələr alınmışdı. Deyirin, niyə indiyə qədər bir dənə kənd də ala bilmirik? Amma artıq o ilk döyüşdə bir üç kəndin adını deyəndə qürurlandıq, körəlik, axırda da Şuşa. Bəli. Deməli, məsələ budur ki, 27-28 ildən sonra yatmış aslanı oyanmışdı. Bu aslan da qarşısına heç nə dayandıra bilməzdi. Sanki Azərbaycan ümumiliyyəti, o cənab prezident ki, yumruğunu sıxır deyirik, yumruqdur. O yumruqda Azərbaycan xalqının hər birinin əməyi var, hər birinin gücü var. Allah verək öz Allahlığını, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allah şəfa versin. Allah ölkə rəhbərini qorusun. Allah onun əməyi var bu işlərdə. Çox böyük bir əməyi var. Azərbaycan ordusunun gücü var burada. Azərbaycan ordusunun gücü. Vahid komandanlıq hesabına biz torpaqlarımıza sahib çıxdıq. Bəli, o maniyə olan qüvvələrin hamısı bəli, kənara çəkildi. 30 il ərzində maniyələr var idi. Bu yolda, o Qarabağa gedilən yollarda maniyələr vardı. Bu deyir, mən də bilirdi, bəli, bizimki də bilirdi. Bəli, amma maniyə çox bəli. Idi. Və vahid komandanlıq bu hesabına Allah prezidentimizi qorusun. Onun diqqəti, onun qayğısı, Türk-Azərbaycan qardaşlığı. Özün sözün dedi. Bəli. Türk-Azərbaycan qardaşlığı və Türkün birliyi, Azərbaycan xalqının bərabər birliyi, yumruq kimi bərkiməyi və bu onu sübut elədi ki, Azərbaycan xalqı həmişə möhkəm olacaq, həmişə də qələbə bu xalqa qismət olacaq. İnşallah. Maraqlı söhbətə görə çox sağ olun, ətraflı danışdınız. İnşallah yenə də görüşərik. İnşallah, buyurun.